təşəkkür edirəm. Bu gün bura, bu ekstremal şəraitdə Rəsulzadə ziyarətinə gəlib Cümhuriyyətimizin bir əsirlik tarixini ziyarət edən sizlərə eşq olsun. Dəyərli dostlar, dəyərli ziyalımız eşq olsun. Nə üçün hər ilin 28 mayında biz bu ziyarətə gəlirik? Bu böyük liderin, bu böyük öndərin, bu böyük ideologun ziyarətinə gəlirik. Onun qarşısında olan vətən borcumuzu, millət borcumuzu yerinə yetirməyə çalışırıq. Çünki 28 may Rəsulzadənin də doğum günüdür. Rəsulzadənin də var olan günüdür. Millətimizin doğulduğu gündür. Dövlətləşdiyi gündür. Millətləşdiyi gündür. O mübarizənin önündə Rəsulzadə gedirdi. Eşq olsun Rəsulzadəni yetişdirən millətə. Eşq olsun ulu öndər, böyük ideoloq, cümhuriyyət qurucusu Rəsulzadəyə. Mən yaxşı xatırlayıram. Sovet dövründə Rəsulzadənin adı da, əməlləri də necə təqib olunurdu, qadağan olunurdu. Biz tarix fakültəsində oxuyurduq, amma bu millətin taleyini yazmış bir adam haqqında həmin devrin kitablarında bir cümlə belə yox idi. Biz ilk dəfə olaraq Rəsulzadənin adın unudulmaz sevgili müəllimimiz Əbülfəzl Elçibəydən eşitdik. Eşq olsun Əbülfəzl Elçibəyə. Dəyərli dostlar, Cümhuriyyətimiz iftixar mənbəyimizdir. Çünki Mirzə Fətəli Axundovdan, Zərdabidən, Əli bəy Hüseynzadədən, Əhməd Ağaoğludan, Topçubaşovdan başlanan ideya axtarışlarının yekunun Məhəmməd Əmin Rəsulzadə vurdu. Milli dirilik ideyasını ortaya atdı və bu böyük nəslin, bu qurucu babaların yeganə hədəfi millətin haqqı və hüququ idi. Öz zamanlarında onlar millətin haqqın və hüququn təmin edə bildilər, dağınıq bir ərazidən vətən yarattılar, dağınıq bir toplumdan millət yarattılar. Eşq olsun cümhuriyyəti yaradan qurucu babalara, onların müqəddəs ruhuna. Dəyərli dostlar, bugünkü burada baş verən rüsvayçılığı gördünüz. İnsanlar bura müqəddəs amallarla gəlib, öz cümhuriyyətinin 101-ci il dönümün qeyd etməyə gəlib, bu cümhuriyyətin banisi Rəsulzadəni anmağa gəlibdi. Amma biz bunun qarşılığında nə gördük? Yazıqlar olsun, belə müzür bu formada cümhuriyyət ənənələrinə yad, cümhuriyyət dəyərlərinə yad olan bir hakimiyyətdən bundan artıq heç nə gözləmək olmaz.
Əliyev xanədanı yarım əsrdən çoxdur ki, Rəsulzadəyə qarşı mübarizə aparır. Bu mübarizənin qalibi kimdir? Bu mübarizənin qalibi Rəsulzadədir. Bu mübarizənin qalibi Rəsulzadənin ucaltdığı bu üç rəngli ay ulduzlu bayraqdır. Ötən əsrin 80-ci illərinin sonunda bu bayraq ucaldılan kimi millət gəldi, girdi bu bayrağın kölgəsinə. Ona qarşı mübarizə aparanlar, onu təqib edənlər, onun irsini qadağan eləyənlər belə onun bayrağının altına girdilər və bu günləri bu bayrağı onlar çirkləndirirlər. Bu bayrağın asıldığı kabinetlərdə rüşvət əməlləri ilə, korrupsiya əməlləri ilə, mən sizə tarixdən bir örnək verim. 1919-cu ildə Britaniya Ali Komissarı Ordrov gəlib Azərbaycandakı vəziyyətlə tanış olanda Foreign Office, yəni Britaniya Xarici İşlər Nazirinə yazırdı ki, burada elə bir cümhuriyyət, elə bir demokratik dəyərlərə dayanan devlət yaranıb ki, Birinci Dünya Müharibəsindən sonra yeni yaranan Avropa dövlətləri üçün bir nümunə ola bilər, bir örnək ola bilər, bir model ola bilər. Əvəzində bugün 100 il sonra biz nəyi görürük? Beynəlxalq aləmdə hansı natəmiz əməlləri axtarırlar, hansı korrupsiya cinayətini axtarırlar, hansı rüşvət faktını axtarırlar, Əliyevlər onun içərisindən çıxır. Bax, budur. Budur ideya fərqi. Budur ideya fərqi. Budur məslək fərqi. Budur dəyər fərqi. Vaxtı ilə azad dünyaya inteqrasiya olan bir cümhuriyyəti 100 il sonra azad dünyadan uzaqlaşdırmağa çalışırlar. Örnəyi, İlham Əliyev gələndə Azərbaycan yarım azad ölkə idi, indi qeyri-azad ölkədir. Bunların idarəçiliyinin məntiqi yekunu bundan ibarətdir. Niyə bugünləri bunlar cümhuriyyət dəyərlərinə qarşı belə amansızcasına təqib əməliyyatı həyata keçirirlər? Heç Sovet devrində bu cür təqib edilməyən Rəsulzadə irsinə qarşı total şəkildə hücuma keçirlər. Çünki dəyərləri ortaya qoyanda bir vaxtlar 100 il əvvəl o hökumətə, o büdcəyə, o həziniyə rəhbərlik edən Nəsif bəy yazırdı ki, atasına uşaqları saxlamağa əmək haqqım çatmır. Filan yerdəki bağımızı sat, göndər uşaqları saxlamağa. İndi hansı offshore şirkət açılır, oradan Əliyevlərin adı çıxır. Budur ideya fərqi. Budur dəyər fərqi. Ona görə də bu günləri bularım Rəsulzadə irsinə, cümhuriyyət dəyərlərinə belə münasibəti təsadüfi deyildi. Cümhuriyyət üçün insan haqları, vətəndaş hüquqları, millətin əzmi və iradəsi, azad söz həmişə dəyər olub. Öz əleyhdarlarının belə mətbuatının çıxmağına icazə veriblər, imkan veriblər, çox partiyalı sistemə dayanan bir parlament yaradıblar. Orada müxtəlif fraksiyalar, o cümlədən hakim fraksiyanın əleyhində olan müxalifət fraksiyası fəaliyyət göstəribdir. Bu günləri faktiki olaraq İlham Əliyev ölkədə tək partiyalı sistem qurubdur. Və əslində heç o partiyanın da cəmiyyətin siyasi sistemində elə bir rolu nüfuzu yoxdur. Ailə hakimiyyəti qurulubdur.
bir fəaliyyətdə olan prezident öz sərəncamı ilə öz həyat yoldaşın birinci vitse-prezident təyin edilirsə, o imza atıldığı məqamdan artıq həmin dövlət cümhuriyyət ənənələrinin üzərindən xətt çəkdi. Cümhuriyyət ideyalarının üzərindən xətt çəkdi. Qurucu babalarımız öz canları, öz qanları, öz mübarizə yolundan keçib bu dövləti yaratdılar. Ona görə yaratmadılar ki, Əliyevləri onu siyasi məhbus düşərgəsinə çevrilsinlər. Əliyevlər azad sözü boxsunlar. Əliyevlər azad mətbuatı boxsunlar. Əliyevlər şəbəkələşmiş bir korrupsiya sistemi yaratsınlar. Yol qurucu babalarımızın yoludur. Hədəf qurucu babalarımızın yoludur. Eşq olsun Rəsulzadənin müəyyən etdiyi yola, Cümhuriyyət qurucularının yoluna, Azərbaycan bu yola gəlib çıxacaq və öz şanlı tarixin, öz doğru yolun müəyyən edib o yoldan gedəcək. Bu Əliyev xanadanı bəlli bir dövr üçün Azərbaycana yad olan bir rejimdir və Azərbaycan xalqı bu rejimi öz yerinə, öz layiq olduğu yerə göndərəcək. Eşq olsun Rəsulzadəyə. Yeah.